rəni Aygün Ağayevanın doğum günü partisindən xüsusi görüntülər. Səndən ayrılmaq bilmərəm sən. Bəlkə ağlarsam, o ölkədə gülmərsən. Yənnə qədər sevirəm. Yənnə qədər səni də. Bunu bilirəm ürəyim. Özkən səndirsən. Həm həyecanlıyam, həm də həyecandan başqa bir yerdəyəm ki, həm məsuliyyətliyəm. Məni sevənlərə, mənə dəyər verən insanlara, mənə yaxın olan insanlara, yəni pis yaxşı günümdə hər zaman diqqətində olduğum insanları deyərdim ki, daha çox çağırmışam ama sənət dostlarım da var, sağ olsunlar, gəliblər bu gün bura. Təbrik edirəm, layiqin çox istəyirəm. Zəhmətkeş, çalışqandır. Uğurlar arzu eləyirəm. Çox xoşbəxt olsun o qadın, səadəti, xoşbəxtliyi arzu eləyirəm. Nə qədər yaşım artdıqca mən özüm özümdən fəxr edirəm. İstəyirəm ki, o qocallığın da dadını dadım. Yəni onu da istəyirəm 50 yaş, 60 yaş, 70 yaş, nə bilirəm, Allah nə qədər ömür veribsə o qədər. Tək ki, əsas odur ki, sağlam ömür yaşayaq, xeyirli insan olaq. Dostların ətrafına yığan məşhur sevincini 2-yə qatladı. O şad günündə yeni klipbini də təqdim etdi. Bu gün mənim həm ad günümdür, ad günüməndə başqa bu gün mənim klip təqdimatımdır. Yeni bir Aramaram -aram adlı mahnımın klip təqdimatıdır. Ona görə də 2 qat eyacağım var. Ötüb keçir zamanı Məhsəsin sədi, mən sə səvərim-morum, heyranım. Aygun üs sakit, dinməz, söyləməz, gəzib dolanmağına baxmayın. Onun bu sözləri ortalığı qatmasa yaxşıdır. Hər dəfə ifa edirəmsə, bir dəfə ifa edirəm, düşərəm. İkinci dəfə sevməyərəm səhnəyə gedim. Yəni nə də ki mən stolollara gəzən muğənnələrdən deyiləm. Elə muğəni var ki, məsəl üçün baxırsan şou proqramında və yəhəttə hardasa ə, səhnədən başqa hər bir masada görürsən onu əmən hörmətli hər şey hörmətli yerində gözəldir